Müsabiqəsinin qalibi bax bu Bəli, idi, bu şəxs idi. 2019-cu ilin qalibi. Hollandiyadan olan istedadlı ifaçı. Mahnı bilirsən mənə xatırladır, açığı Coldplay qrupu, bu aktual qruplardan biridir. Həmin sanki elə bir mahnı bir qədər onun akustik versiyası idi. Amma açığını deyim, bir də təəccübləndim onun birinci olacağına. Çünki mənə gəlir ki, digər ifalar da geri qalmırdı. Amma Eurovision özünün məxsus xüsusiyyətlərindən biri onu heç də həmişə proqnozların özünü doğrultmadığı məsələsidir. Bəli, razıyam. Biz ümumiyyətlə Eurovision müsabiqəsinin, bu iki müsabiqə barəsində də ətraflı danışacağıq, hörmətli tamaşaçılar. Onun üçün mütəxəssisimiz, istedadlı bir şəxsimizi bura dəvət eləmişik. Hamınız onu gözəl tanıyırsınız. Bəli, əməkdar incəsənət xadimi, bəstəkar Gövhər Həsənzadə, Tilis Ərim bu səhər qonağıdır. Gövhər xanım, sabahınız xeyir olsun. Xoş gəlmisiniz Gövhər xanım. Salam, xoş gördük. Hər kəsə sabah. Yeni studiyamızı bəyəndiniz? Çox gözəl. İnanın ki, bayaqdan oturmuşam, baxıram və özümü biraz Eurovidiniya müsabiqəsində havasında hiss elədim. Ən çox diqqətinizi çəkən nə oldu? Ən çox diqqətimi çəkən həm genişlik, həm işıqlar, həm də ki, bir bəzi atributlar var ki, mənim diqqətim ora köklənmişdi, amma siz məni yenə Eurovidiniyaya qaytardınız və mən deyəndim. Xanım da rejissor gözəyə baxdı. Bəli, bəli. Kafe tədbirlərində biz onların da işləmişik. Yox, xanım, bax, ilk Eurovision-da bizim iştirakimizdən, bir neçə il keçir, siz orada həm də müəllif kimi iştirak edirsiniz, mahnı müəllifi kimi. Və o vaxt ki, bizim iştirakçılarımız da kifayət qədər uğur qazanmışlar. Və bugün bu yollar keçib, bugün Çingizin. Mən aşağıya baxdım, məsələn, bax, birinci Hollandiya, ikinci İtaliyanın kompozisiyası, üçüncü Sergey Lazer Rusiyadan olan. Yaxşı mahnılardır, amma belə ümumi baxıram, heç də Çingiz ondan geri qalmır. Bu dəqiqə mən pafoslu belə deyək, emosional, patriotik nəsə demək istəmirəm. Yəni onu demirəm. Sadəcə obyektiv olmağa çalışıram. Mahnının həm aranjmanı maraqlı idi, həm performans, Çingiz də qəşəng oxudu, mahnının nəqaratı yadda qalan idi, o bizim o şərab. Sizin dəyərləndirməyiniz ümumilikdə. Təşəkkür edirəm. Demək ki, bu Eurovidiniya müsabiqəsinin mövsümü başlayanda bizim, mənim ətrafımdakılar deyirlər Gövhərin mövsümü başladı artıq. Ona görə deyəcəm ki, sözün açığı mən razıyam o sizin fikirlərinizlə üst-üstə düşüb və həm birinciliyə görə, həm ümumiyyətlə proqnozlara görə. Baxmayaraq ki, mən təcrübəliyəm, bəli, mən orada olmuşam filan, 11 ildir də mən heç vaxt buna baxmayaraq, heç vaxt proqnozu düzgün verməmişəm, verə bilmirəm, yəni sona qədər... Ən çətini də o da proqnozlaşdırıqlar biz mütəxəssis baxımından, peşəkarlıq baxımından biz öyrəşmişik, bilirsiniz, həm də Azərbaycan tamaşaçısı musiqinin çox yaxşı bilicisidir. Çünki bizim xalq musiqisi onu tələb edir ki, bizim lad quruluşumuz filan elədir ki, biz hər notu kiçik bölgülərlə eşidirik və ona görə başqa musiqilər olanda biz həmin o kiçik bölgələrdə də olan ya diton olsun, ya qeyri peşəkar if olsun, biz onu həmən qavrayırıq. İstədik, istəmədik, ritminlə, müasirliklə asılı olmayaraq, biz həmişə mükəmməl ifa axtarırıq. Biz həmişə qeyri-adi bir ifa, böyük diapazon axtarırıq və proqnozumuz da o peşəkarlıq tərəfindən yanaşma olur. Vokala daha çox diqqət edirik. Bəli, biz baxırıq ki, mükəmməl ifa olmalıdır, mahnı gözəl olmalıdır, möhtəşəm olmalıdır və çox peşəkar olmalıdır. Hər zamanda biz bu yanaşma ilə, elə bir ki, bir münsiflər heyəti yanaşması ilə yanaşırıq, ona görə proqnozlarımız tutmur. Amma Avropa tamaşaçısı ona görə, deməli, o səsi verir ki, bəlkə də gündəmdə olan, onlara yaxın olan bir mahnı və ya onların gündəmində çox olub. O mahnıdan fərqli mahnı bütün günü dinləyirlər və bir fərqli bir şey eşidəndə ona reaksiya verirlər. Bax, elə mən sizə deyə bilərəm, o ikinci yeri tutan İtaliya mahnısı, Soldi mahnısı, mahnının belə stilistikasına fikir verəndə orada həm pop musiqi, həm də müasir, belə deyək, R&B və hip-hop. Hip-hop deyəndə biz rapi nəzərə tutmuruq, sadəcə stilistika, orada vacib deyirək, deyəsən, sadəcə o stilistika uyğun elementlər sanki, elə bizdə də son zamanlar bu dəbdə də, həm də xaricdə də, bəlkə bunun da təsiri var, necə düşünürsünüz? Mən düşünürəm ki, İtaliyan ifaçı, bunlar hamısı var əlbəttə, amma İtaliyan ifaçının yəni gözlənilməz bir, o səhnədə gözlənilməz bir görünüş var idi, isim var idi, özünün bir rıbaq kimi, tamaşaçı ilə qurduğu xüsusi belə simpatik bir təmas var idi. Bax, bu əsas, yəni orada biz bilirik ki, bəli, orada böyük diapazon, möhtəşəm bir görüntü, ya şov yox idi. Ona görə, mənə belə gəlir bu tamaşaçının sevgisi, mən deyərdim, tamaşaçı sevgisi, simpatiyası ödülü ona verildi. Mən Çingizdən gözlədiyimdən artıq bir ifa gördüm orada sözün açığı. Mən hər zaman fikirləşirdim ki, bizim mahnı texniki baxımdan yaxşı səslənə bilər studiya yazısında. Amma canlı ifada fikirləşirdim bu qədər
mükəmməl səslənməyəcək. Çox təəccüblü oldu. Var idi, muğam əlavə edir. Bəli, orada eləmədə həm də ki, falseti hər zaman canlı olaraq, falsetdir, çox səsli ifadə. Bunu hər zaman canlı olaraq səsləndirmək mümkün olmur, o effekti almırsan. Amma burada birə-bir, yəni studiya yazısı qədər səslənmə çox təmiz oldu. Əlbəttə həyəcan həddindən artıq bəlli idi, bu məni təəccübləndirdi. Mən 3 ay deyil, hazırlaşıram, 3 dəyə gəlir material üçün. Mən hər zaman dedim, Eurovizinya səhnəsində olmayan insan heç vaxt onu dilə gətirib o barədə nə fikir söyləyə bilməz, nə iddialı ola bilməz, nəyəsə ki, niyə belə oldu? Məsələn, yaşamaq lazımdır. Bəli, bəli, birinci gündən mən deyirdim ki, heç kəs neçənci yerdə olacaqsan, çalış birinci ol, çalış neçənci ol deyilən şeylərə Çingiz qulaq asmasın. Yer əsas deyil, əsas da odur ki, hər kəs desin ki, o cür gözəl mahnı, o cür gözəl ifa niyə birinci üçlükdə yox idi? Bizə bu lazım idi. Onluq və 5 ildən sonra onluğu əldə elədi. Bu, bizim 5 ildən sonraki qələbəmizdir, belə deyək. Və mənə də o lazımdır ki, mahnı o qədər gözəl, o qədər yadda qalan olsun ki, hər kəs onun haqqının pozulması haqqında danışsın ki, belə gözəl idi, amma o yerdə olmadı. Demək ki, mahnı yadda qalır. Təbii ki, bu nəqarət hissəsini amma zümzümə eləyirik, hələ Eurovision-dan qalanda. Həm də Azərbaycan bugünləri onu sübut etdi ki, bugün Azərbaycan artıq Avropa səhnəsində, böyük səhnədə, bəlkə də deyərdim ki, dünyanın ən böyük tamaşaçı auditoriyasını toplayan tədbirlərin birinin böyük möhtəşəm səhnəsində sıradan Avropa ölkələrindən biri kimi bugün çıxış edir və o standartlarda çox rahat çıxış edir və fərq bilinmir. Yəni, altında əgər bir brend ya daxilində bizə xas olan bir musiqi elementi olmasa, yəni biz həmin standartlardayıq və tamaşaçı artıq çox rahat öz dinlədiyi ifaçılardan biri kimi qəbul edir. Bu, böyük nailiyyətdir. Bəlkə buna hər kəs bu qədər düşünmür. Amma mən bilirəm ki, biz elə 2008-dən buna çalışırdıq ki, biz bugün Azərbaycan olaraq Avropanın sənət, estrada, janrında olan böyük bir səhnənin ifaçılarından biri olaq. Yəni, biz bunu bacarmışıq. Biz bugün də mən... Patasız, yəni yaxşı olsaq. 11 il ərzində mütəmadi bir iştirak edirik, uğurlarımızı gözləmə alınmaq. Hər kəs də bilir, şükürlü olsun, yəni davamlı da olsun. Mən keçən dəfə də bir müsahibəmdə dedim, mən heç vaxt tərəfkeş, yəni sizin sözünüzün qüvvəti, pafos filan naminə deyil. Mən doğrudan da Çingizin bu il nəyisə, hansısa boşluğu doldurmağı və hansısa qaçırdığımız məqamı yerinə qoymaq üçün çox ümidliyəm. Onun içindəki olan o özünə ki, güvəni var və bilirdim ki, Çingiz səhnədə büdürəməyəcək ən azından. O səhnədə büdürəməmək ən vacibdir. Qalan nə varsa hamısı. Və həyəcanı belə aradan qaldı. Bugün bax, sosial media gündəmində məsələlər var. Buyur, sən də qoşu. Çingiz qalibiyyətdən sonra belə, yəni pozitivliyini qoruyub saxlaya bilirdi. İnstagramda özünün postlarında bildirirdi ki, mən heç vaxt həyatımda bu qədər dəstək görmədim. Çox gözəl, çox gözəl. Və komandasına təşəkkür edirdi. Çünki, bəli, o boyda stresdən sonra. Və özü də bilir ki, münsiflər heyətinin səs verməsi ilə o üçlükdə gəzişirdi. Bukmekerlərlə əvvəldən bildirirdilər ki, bu artıq, bu artıq o öz yerini bildi. Sonradan tamaşaçı səs verməsi ilə artıq bu ondan asılı, heç kəsdən asılı olmayaraq bir SMS naminə, həmin o 7-ci pillədə 8 varımızdır, 7 varımızdır, 4 varımızdır, 1, 2 də var. Hamısı varımızdır. Cöhər xanım, mənim diqqətimi cəlb edən məqamı dünən deyəndə bu Avroviziya müsabiqəsi zamanı müsabiqədən kənar olan hamının gözlədiyi Madonna'nın ifası idi 80-90-larında. Mən bir qədər xəyal qırıqlığına uğradım. Nəyə görə? Çünki həmişə onu biz, necə deyək, əlbəttə gözəl teatrallaşdırılmış, səhnələşdirilmiş obrazları öz yerində, pop musiqisində etdiyi əlavələr, maraqlı yenilikləri olub. Amma vokal, düz əvvəldən də onun vokalı o qədər də belə deyək, güclü deyil idi. Amma bu dəfə o deton notlar mənim çox xəyal qırıqım uğratdı. Siz bir musiqiçi kimi kənarda bunu necə, axınızda mən olardım siz. Siz bilirsiniz necə. Yaş ötür, bəlkə ona bağlıdır. Mənə hər zaman deyirlər ki, sən yaxşı ki, hüquqşünas olmamışsan. Çünki iki vəzifəni eyni zamanda, eyni səviyyədə yerinə yetirə bilərdin. Həm ittihamçı, həm tərəf, yəni bəraiçi. Mən bir sözlə burada ancaq Madonna'nı bu vəziyyətdən bir cür çıxarda bilərəm, deyə bilərəm ki, inir, yəni qulaqçıq işləmirdi. Belə bəraət qazandırırsınız. Sinimə haqq qazandırırsınız. Başqa bəraəti yox idi. Mən Madonna'dan əvvəlcə elə bildim ki, mənim biraz təzyiqim, həyəcandan filandan eşitmə qabiliyyətim nəsə büdürüyüb. Amma
Sonra yenə dinlədim, yenə dinlədim və gördüm daha çox. Tam fərqli, hətta ritmdə problem var idi. Onda mənə bir təəssüf gəldi, onun üçün deyil. Mən çox təəssüfləndim ki, yəni bugün dünya onu elə təqdim elədilər ki, dünyada yəni birinci, bəlkə də üçlükdən biri, yəni dünya böyük bir, sənət üçün çox böyük bir sözdür, çox böyük bir kəlmədir. Dünyanın estradasının şahzadəsi filanı dedilər və mən düşündüm ki, bu qədər əziyyət çəkən bizim sənətkarlar daxil, bu qədər əziyyət çəkib həyatını belə qurban verən, sənəti qurban verərək mükəmməl ifaya qadir, layiq və ürəyində o səhnənin 100%-dən 1%-ini həyata keçirə bilməyən, imkanı olmayan insanlar üçün çox təəssüfləndim ki, bəxt də amili, bəli, şans amili çox. O insanın yerində, o insanın yerində, o qədər imkanın yerində 10 nəfər, ən azından 10 nəfər əsl Madonna qədər dünyaya sənətkar təqdim etmək olardı. Amma təəssüflər olsun ki, prodüserlər, menecerlər, böyük studiyaların qurbanına çevrilir çox istedadlı insanlar. Və Madonna bunu da sübut elədi ki, o uğurlu vaxtilə kommersiya proyekti olub. Amma özü hiss eləmədi. Özü hiss eləmədi. Sizə belə gəlməyən sözlənilər rahat ifa elədi. Amma dostlar, özür istəyirəm. Buyur, istəyirəm. Peşəkar yanaşması tam fərqli, amma sosial mediada Madonna'nı izləyən tamaşaçılar onu çox yüksək səviyyədə bəli qarşıladılar. Yüksək səviyyə formandadır. Onların rəngarəngliyi qatdığını bildirirlər. O məqamları onlar çünki özü də fərqli sloganla qatılmışdır. Bilirsiniz, insan birini sevəndə onu nə eşidir, nə görür. Çünki onun beynində o sevgi hər şeyi yoxdur. Təşəkkür edirik. Ona görə fanat olmaq lazımdır ki, biləsən ki, o fanat sevgisi. Amma hamımız məyus olduq. Keçmiş olsun. Madonna, o anda olur da. Güzel səhvləri. Heç bir şey olmaz. Gönül Hanım, çox sağ olun. Şəhərləriniz maraqlıdır. Çox təşəkkür edirəm. Minnətdarıq sizə. Maraqlı olan məqamları sizinlə çatdırdıq tamaşaçılarımıza. İdmanla aranız necədir, Gövhər xanım? Edirsiniz idman? Yəni, mənim hərəkət etməyimə baxsanız, məndə qüsur tutarsa, amma bizim Azərbaycan bayrağı olan bütün yarışların hamısını izləyirəm. Olur, sizinlə keçirəcəyik.